Rusiyanın paytaxtı Moskvada bu günlər sözün həqiqi mənasında dünyanın sirk mərkəzinə çevrilib. Moskvada fəaliyyətə başlayan Beynəlxalq Sirk Festivalında dünyanın ən məşhur sirk ustaları birincilik adı uğrunda yarışır. Daha ətraflısa Moskva müdürümüzdən Akşin Sabiroğlu reportajında bizə bildirəcək. Rusiya! Avropanın ən böyük sirk arenası sayılan Moskva Dövlət Sirki bu il 3-cü dəfə Beynəlxalq Idol Sirk Sənəti Festivalına ev sahibliyi edir. 11 ölkəni təmsil edən 150-dən çox sirk artistinin məharətlərini nümayiş etdirdiyi festival əslində birincilik yarışması olsa da, bu onun şov havasında keçməsinə mane olmur. Monqolistan və Rusiyalı akrobatların nəfəs kəsən nümayişləri, Rusiyanın əməkdar artisti Sergey Nesterovun pələnglərlə çıxışı, Çin təmsilçisinin isə stulların üstündəki gimnastik hərəkəti tamaşaçıları heyrətə gətirdi. Bəzi artistlərin əlavə ehtiyat tədbirləri almadan akrobatik atlayışları isə ciddi zədələrlə nəticələnə bilərdi. İndiyədək sadəcə Kanadalı akrobatın beyin travması alması xaricində hələ ki nümayişlərdə ciddi bir hadisə qeydə alınmayıb. Səhnədə qızıl medal üçün yarışanlar arasında sadəcə tanınmış sirk ulduzları deyil, heyvanlar da vardı. Məncə bu festivalın əsas özünə məxsusluğu bundan ibarətdir ki, müxtəlif ölkələri təmsil edən sirk artistləri eyni səhnədə yarışır. Biz adətən sirkin artistlərinin sadəcə nəsə nümayiş etdirmələrini öyrəşmişik, yarışmasını görməmişik. Belə bir yarışmanın keçirilməsi isə artistlərə bir-birlərinin məharətlərini öyrənmələrinə kömək etməklə yanaşı, həm də onlara bol təəssürat verir. 12 gün davam edəcək festivalın qalibləri 3 ayrı nominasiyada Beynəlxalq Münsiflər Heyəti tərəfindən 20 sentyabrda elan ediləcək.